Ötən gün gecə saat 3 radələrində məhz bu evdə 5 aylıq hamilə qadın hamiləlik qanaxması səbəbindən dünyasını dəyişib. Ailə üzvlərinin verdiyi məlumata görə dəfələrlə təcili tibbi yardıma müraciət olunsa da təcili tibbi yardım ünvanı vaxtında gəlməyib. Gəlməyiblər, 45 dəfə təcili yardıma məlumat verilib gəlməyib. Ağır vəziyyətdə o orada kesindi. Necə çatdırıldı bəs xəstəxanaya? Güc bəlayla skor sonradan gəldi. Necə müddət sonra gəldi? Arsa 2 saatdan sonra gəldi. Orada da vəfat elədi. Həkimə gedirdi, xanım tez-tez müayinə olunurdu. Gedirdi, sadəcə təcili yardım ucbatından belə oldu. 45 dəfə zəng olundu, cavab verilmir. Gəlirik. Sentralda mərkəzdə bu deyilən, bu 125 deyilən parkinqə tərəfdə orada təcili yardım. Oradan ora gəlməyə canlar çıxırdı, üzr istəyirəm. Bu hadisələr çox olub belə. Bütün cəmaatın problemləri olub amma. Hadisə Binəqədi rayonu 2-ci mədən korpusu 71 ev 1 ünvanında baş verib. Mərhumun yaxınlarının iddiası ilə bağlı təbibə müraciət etdik. Verilən məlumata görə Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına saat 03:55-də çağırış daxil olub. Briqada saat 04:11-də ünvana çatdıqda həkimə qədər ölümlə rastlaşıb. Buna baxmayaraq ailənin təkidi ilə meyit təcili yardım avtomobili ilə tibb müəssisəsinə aparılıb. Hüquq mühafizə orqanlarına məlumat verilib və meyit aidiyyatı üzrə təhvil verilib. Onu da qeyd edək ki, qadın ikinci övladına hamilə idi. Baş vermiş hadisə ilə bağlı Daxili İşlər Nazirliyi araşdırma aparır.